budur. Gəlinlə bəy zala daxil olur. Heyecandan bəyin hələ yağı bir-birinə dolaşmışdı. Zala daxil olarkən o az qala yıxılmışdı. Onun köməyinə tutacaq çatdı. Bu da nikah mərasimi. Fidan və Mir Hüseyin dünya evinə qədəm qoydular və ilk rəqslərini deyirlər, bir ailənin təməli qurulanda mütləq və mütləq valideyn xeyir duası olmalıdır. Budur, bəy və gəlinin valideynləri xeyir.